Akşamlı Seyircilerin haberleri efirdedir. Studiyada mənim Namiq Əliyev. Önce bugünkü buraxılışımızı kısaca anonslarına nəzər salırıq. Prezident İlham Əliyev dövlət büdcəsindən maliyyələşən bir sıra təşkilatlarda çalışan işçilərin əmək haqlarının artırılması haqda sərəncam imzaladı. Azərbaycan Mərkəzi Bankı faiz qərarını açıqladı, uçot dərəcəsi qaldırıldı. Tədiyə balansının profisitli olması ölkənin strateji valyuta ehtiyatlarının artmasına şərait yaradır. Cari ilin 11 ayında strateji valyuta ehtiyatları 4,4% artaraq 53 milyard, Mərkəzi Bankın ehtiyatları isə 10,2% artaraq 7 milyard ABŞ dollarını üstələdi. Rəqəmsal ödənişlərin təşviqinə dair qəbul edilmiş dövlət proqramı öz bəhrəsini verməkdədir. Nağdsız ödənişlərin həcmində əhəmiyyətli artım müşahidə edilir. Bəli, bu və ya digər xəbərlər daha ətraflı az sonra, amma indi sırada xülasə var. Gəlin iqtisadi xülasə ilə başlayaq. Prezident İlham Əliyev minimum aylıq əmək haqqının məbləğinin artırılması və minimum aylıq əmək haqqının artırılması haqqında Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 18 iyun tarixli sərəncamına dəyişiklik edilməsi barədə sərəncam imzalayıb. Sərəncama əsasən minimum aylıq əmək haqqının məbləği 2022-ci il yanvarın 1-dən 300 manat müəyyən edilir. Dövlət büdcəsindən maliyyələşən bir sıra təşkilatlarda çalışan işçilərin əmək haqlarının artırılması haqqında Azərbaycan Respublikası Prezidenti sərəncam imzalayıb. Sərəncama əsasən Azərbaycan Respublikasının dövlət büdcəsindən maliyyələşən bir sıra təşkilatlarda çalışan rəhbər və digər işçilərin aylıq vəzifə maaşları 2022-ci il yanvarın 1-dən orta hesabla 20% artırılır. Ölkə başçısının imzaladığı digər sərəncamlara əsasən 2022-ci il yanvarın 1-dən Azərbaycan Respublikasında dövlət büdcəsindən maliyyələşən dövlət peşə təhsili müəssisələrində çalışan bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparmış müəllimlərin, idarə etmə və təlim fəaliyyətlə məşğul olan işçilərin aylıq vəzifə maaşları orta hesabla 20%, fiziki tərbiyə rəhbərlərinin aylıq vəzifə maaşları orta hesabla 30%, gənclərin çağırışa qədər ki hazırlıq rəhbərlərinin aylıq vəzifə maaşları orta hesabla 40%, dövlət ümumtəhsil müəssisələrində çalışan bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparılmış müəllimlərin, həmin müəssisələrin direktor və direktor müavinlərinin aylıq vəzifə maaşları orta hesabla 20%, gənclərin çağırışa qədər ki hazırlıq rəhbərlərinin aylıq vəzifə maaşları isə orta hesabla 40% artırılır. Azərbaycanın strateji valyuta ehtiyatları 53 milyard doları keçib. Bu ilin yanvar-noyabr aylarında ölkəmizin strateji valyuta ehtiyatları 2,2 milyard Amerika Birləşmiş Ştatları doları və yaxud 4,4% artıb. Azərbaycanın qeyri-neft ixracının illik dəyəri 5 milyard dollara çata bilər. Bu açıqlamanı Azərbaycanda ixracın və investisiyaların təşviqi fondunun prezidenti vəzifəsini icra edən Yusif Abdullayev edib. Deyib ki, bu ilin əvvəlindən ölkəmizdə qeyri-neft ixracının dəyəri ötən ilin eyni dövrü ilə müqayisədə rekord həddə, təxminən 40% artaraq 2 milyard dolları keçib. Təbii ki, artımda dünya bazarında əmtəə məhsullarının qiymətlərinin artırılması müsbət rol oynayıb. Əlavə edib ki, biz bu trendi dəstəkləmək istəyirik. İlin yekununda 2,6-2,7 milyard dollarlıq qeyri neft ixracına nail olacağımızı gözləyirik. Onun sözlərinə görə Milli İxrac Strategiyası çərçivəsində 2026-cı ilə qədər qeyri neft ixracının 2021-ci ilə müqayisədə 85% artırılması planlaşdırılır. Bu da təxminən 5 milyard dollarlıq ixrac deməkdir. Qeyd edək ki, Milli İxrac Strategiyasında qeyri neft məhsullarının ixracının şaxələndirilməsi nəzərdə tutulub ki, nəticədə proses çox geniş bazarları əhatə edəcək. Azərbaycan Yaponiyada ticarət evi açır. Bununla bağlı hər iki ölkənin biznes dairələri arasında əlaqələrin genişləndirilməsi, investisiyaların təşviqi və Tokyoda Azərbaycan ticarət evinin yaradılması barədə fikir mübadiləsi aparılıb. Avropa Komissiyası ilin sonuna dək nüvə enerjisini və təbii qazı ekoloji təmiz enerji mənbəyi kimi tanıyacaq. Bununla bağlı Avropa Komissiyası sədrinin ilin sonuna dək nüvə enerjisini və təbii qazın az emissiya malik enerji mənbəyi olduğunu təsdiqləyən sənədi qəbul edəcəyi gözlənilir. Azərbaycanda vətəndaş rifahının təminatı istiqamətində islahatların növbəti mərhələsinə başlandı. Prezident İlham Əliyevin imzaladığı yeni sərəncamla minimum aylıq əmək haqlarının məbləği artırılaraq 250 manatdan 300 manata çatdırıldı. Sərəncam 1 yanvar 2022-ci ildən tətbiq ediləcək. Eləcə də dövlət büdcəsindən maliyyələşən sahələrdə çalışan işçilərin maaşlarının minimum məbləğləri də həmin sərəncama uyğunlaşdırılacaq. Minimum əmək haqlarının artımı vahid tarif cədvəlinin bütün pillələri üzrə artımlara imkan verəcək.
edəcək. Ümumilikdə minimum əmək haqlarının artımı 800 min nəfərə şamil olunacaq. Bu o deməkdir ki, dövlət sektoru üzrə 400 min, eləcə də özəl sektor üzrə də eyni sayda işçilərin mövcud əmək haqları yanvar ayından artırılacaq. Minimum əmək haqqı artımı üçün ilk il əlavədə maliyyə xərci 460 milyon manat təşkil edir. Əmək haqları ilə yanaşı pensiya məbləğlərinin də yeni ildən artımı baş tutacaq. Təxminən əmək haqlarının artımı 20%-dən az olmayaraq həyata keçiriləcəkdir. Pensiya və müavinətlərin də artımı orta aylıq əmək haqqının artımı nisbətindən az olmayaraq həyata keçiriləcəkdir. Gələn il ərzində deməli, pensiyalarımız təxminən 35-40 manat ən aşağısı həddidir bu artırılacaqdır. Əmək haqlarımız isə 20%-dən az olmayaraq artırılacaqdır. Bugün Azərbaycan Respublikası Mərkəzi Bankının İdarə Heyətinin faiz dəhlizinin parametrlərinə dair qərarı açıqlanıb, uçot dərəcəsi qaldırılıb. Uçot dərəcəsi 7,25%, faiz dəhlizinin aşağı həddi 6%, yuxarı həddi isə 8,25% səviyyəsində müəyyən edilib. Mərkəzi Bankdan verilən məlumata görə inflyasiya təzyiqləri son vaxtlar qiymətlərin formalaşmasında həlledici rol oynayan xarici amillər hesabına artmaqdadır. Dünya bazarında birja məhsulları qiymətlərinin və ticarət tərəfdaşlarında inflyasiyanın yüksəlməsi, təchizat zəncirində qırılmalar və daşınma xərclərinin artımının təsirləri gözlənildiyindən daha əhəmiyyətli və davamlı xarakter alır. Daxili xərc amilləri, xüsusən dövlət tənzimləməsi tətbiq edilən qiymətlərin liberallaşdırılmasının inflyasiya proseslərinə təsiri davam etməkdədir. Qeyd olunan amillər qiymət gözləntilərini yüksəltməklə inflyasiyanın hədəf ətrafında lövbərləşməsini mürəkkəbləşdirir. İnflyasiyanın dinamikasının formalaşmasında monetar amillərin rolu əhəmiyyətli dərəcədə aşağıdır. Valyuta bazarında tarazlıq qiymətlər sabitliyinin əsas lövbərini gücləndirir və xarici mənşəli inflyasiyanı əhəmiyyətli dərəcədə neytrallaşdırır. Monetar şəraitin sərtləşdirilməsi ilə bağlı qərarlar monetar amillərin inflyasiya üzərində balanslaşdırıcı təsirlərini gücləndirir. Faiz dəhlizinin parametrlərinə dair növbəti qərarlar inflyasiyanın risk balansında dəyişikliklər və iqtisadiyyatın orta müddətli dövrdə perspektivləri nəzərə alınmaqla qəbul ediləcək. Aytan Abdulova, İqtisadiyyat Xəbərləri. Qeyd edim ki, Mərkəzi Bankın faiz qərarı bugündən, yəni 17 dekabr 2021-ci ildən qüvvəyə minir. Pul siyasəti qərarlarının 2022-ci il üzrə ictimaiyyətə açıqlanması qrafiki isə Azərbaycan Respublikası Mərkəzi Bankının 2022-ci il üçün pul və maliyyə sabitliyi siyasətinin əsas istiqamətləri barədə bəyanatı ilə ictimaiyyətə bildiriləcək. Davam edirik əziz tamaşaçılar. Növbəti reportajımız da Mərkəzi Bankın əsas funksiyalarından biri olan ödəniş sistemlərinin təkmilləşdirilməsi barəsindədir. Bəli, rəqəmsal ödənişlərin təşviqinə dair qəbul edilmiş 2018-2020-ci illəri əhatə edən dövlət proqramı öz bəhrəsini verməkdədir. Nağdsız ödənişlərin həcmində əhəmiyyətli artım müşahidə edilir. 2018-2020-ci illərdə Azərbaycan Respublikasında rəqəmsal ödənişlərin genişləndirilməsi üzrə dövlət proqramı ölkədə reallaşdırılan ən uğurlu proqramlardan biridir. Mərkəz Bank sədrinin birinci müavini Alim Quliyev deyir ki, proqramın reallaşdırılması dövründə nağdsız ödənişlərin kartlarla aparılan əməliyyatlarda xüsusi çəkisi əhəmiyyətli dərəcədə artıb. Onun nəticəsində bugün ölkədə nağdsız ödənişlərin xüsusi çəkisi son 2 il bu proqramın icrası dövründə əvvəlki illərlə müqayisədə çox əhəmiyyətli dərəcədə artıbdır. Amma eyni zamanda bu elə bir məsələdir ki, bu dayanan bir proses deyil. Mərkəzi Bankın əsas funksiyalarından biri ödəniş sistemlərinin inkişafı təkmilləşdirilməsi məsələsidir. Biz artıq 2022-23-24-cü illərə əhatə edilən xüsusi bir proqram hazırlamışıq. Və burada da nağdsız ödənişlərin inkişafı, rəqəmsal transformasiya məsələləri, inklüzivliyin artırılması, bütün bu məsələlər özündə əks edən xüsusi bir strategiya hazırlanır. Onun sözlərinə görə bu strategiyanın reallaşdırılması növbəti 3 ildə bu günlə müqayisədə daha əhəmiyyətli rəqəmlərə gətirib çıxardacaq. Məsələn, nağdsız ödənişlərin çəkisi 3 il əvvəl 5% idisə, hazırda 30% təşkil edir. Azərbaycanda bank maliyyə sektorunu maraqlandıran daha bir vacib məsələ lombardların fəaliyyəti ilə bağlı yeni qanun layihəsinin işləmə hazırlanmasıdır. Lombardlar bilirsiniz, indiyənə qədər onların fəaliyyəti tənzimlənmir və nəzarətdən kənardadır. Yəni bu da bir institut kimi, bir kredit verən bir təşkilat kimi təbii ki, bunların da fəaliyyəti hüquqi baxımdan tənzimlənməlidir, nəzarətə götürülməlidir. Artıq lombardlar haqqında qanun layihəsi Milli Məclisdədir, orada bir neçə dəfə müzakirələrdən keçir. Alim Quliyev hesab edir ki, qanun özlüyündə nəzarət və tənzimləmə prosesini kifayət qədər
yüngül formada nəzərdə tutur. Belə ki, əsas məqsəd lombardları maliyyə institutu kimi kredit əlçatanlığını və vətəndaş narazılığını aradan qaldırmağa təşviq etməkdir. Eyni zamanda fəaliyyət lisenziyalaşdırılmalı və bazara daxil olmaları icazə əsasında həyata keçirilməlidir. Rövşən Əliyev, Bağır Kərimov, İqtisadiyyat Xəbərləri. Bugün dünya siyasetinin aktual meselelerinden biri enerji təhlükəsizliyidir. Enerji kaynaklarının əhəmiyyəti artır ve sürətlə böyüyən dünya iqtisadiyyatı bu kaynaklara evvelkinden daha çok ihtiyacı duyur. Artık strateji enerji mənbələri global geosiyasi vəziyyətə təsir edən amillərdən birinə ve mən hətta deyərdim ki, ən əsasına çevrilib. Azərbaycan da dünyanın ən büyük iqtisadiyyatına malik Avropanın enerji təhlükəsizliyində mühüm paya malikdir. Beləliklə, növbəti sujetimizdə Avropanın enerji təhlükəsizliyində Azərbaycanın əhəmiyyətli rolundan söhbət açacağıq. İzləyək. Bugün Avropa İttifaqı dünyanın ən böyük enerji ithalçısıdır. Mövcud statistik məlumatlara görə Avropa İttifaqının enerjideki xarici mənbələrdən asılılığı 55% çatır. Birliği ölkələri istehlak etdiyi neftin 84% və təbii qazın isə 64% ithal edir. Avropa İttifaqının bu enerji mənbələrindən təminatı Şimali Afrika, Yaxın Şərq, Xəzər Hövzəsi, Rusiya və Şimal Dənizi vasitəsilə reallaşdırılır. Azərbaycan da bu qoca qitənin enerji təhlükəsizliyinə öz tövbəsini verib. 2006-cı ilin 4 iyul tarixindən Xəzər nefti ilə yüklənmiş ilk tanker Cihan limanından Avropaya yola salınıb və həmin dövrdən ötən müddətdə 500 milyon ton neft Bakı-Tbilisi-Cihan vasitəsilə dünya bazarına ixrac edilib. 31 dekabr 2020-ci il tarixindən isə Azərbaycan qazının transadriatik boru kəməri ilə Avropaya ixracına başlanılıb. 2021-ci ildə Azərbaycan Avropa bazarına 8 milyard kub metrə yaxın mavi qaz nəql edəcək. Bu rəqəm 2022-ci ildə 9 milyarda, daha sonra isə 10 milyarddan daha çox olacaq və bütövlükdə birinci mərhələdə Azərbaycan 10, ikinci mərhələdə Avropa bazarına 20 milyard kub metr mavi qaz nəql etmək niyyətindədir. Cənub qaz dəhlizinin ötürmə qabiliyyəti 31,5 milyard kub metr olacaq. Beləliklə, Avropa yeni mənbədən alternativ marşrut üzrə təbii qaz əldə etməklə öz enerji təhlükəsizliyini gücləndirir. Nəzərə alsaq ki, Avropa İttifaqı Şimali Amerika və Şərqi Asiya ilə birlikdə dünyanın ən böyük iqtisadi mərkəzlərindən biridir. Yalnız Avropa İttifaqı dünya xam neftinin təxminən 24%-ni istehsal edir. Daha bir statistika. Məsələn, Avropa İttifaqı iqtisadiyyatı üçün tələb olunan enerjinin 40% neftdən, 25% təbii qazdan, 17% kömürdən, 12% nüvə enerjisindən, 4% su elektrik stansiyalarından və 2% digər mənbələrdən alınır. İttifaq bu enerji qaynaqlarına özü tam sahib olmadığı və bu baxımdan xarici mənbələrdən asılı olduğu üçün həmin mənbələri beynəlxalq bazarlardan təmin etməlidir. Bu isə artıq enerji təhlükəsizliyi deməkdir. Azərbaycan Mərkəzi Şərqi Avropa ölkələrindən, Bolqarıstanla əməkdaşlıq qurmaq və davam etdirmək niyyətindədir. Bununla bağlı artıq Bolqarıstan tərəfindən danışıqlar gedir və 2 milyard kub metrə yaxın mavi qaz Bolqarıstana ixrac olunacaq. Eyni zamanda Macaristan və Rumıniya mavi qaz sahəsində əməkdaşlıq etmək niyyətindədir. Bu baxımdan gözlənilir ki, Azərbaycanın Avropada mavi qaz nəql edəcək ölkələrin sayı növbəti illərdə daha da artacaq. Biz isə təbii ki, Azərbaycanın Avropanın enerji təhlükəsinin formalaşmasında rolunun və tövbəsinin daha da güclənməsinə gətirib çıxaracaq. Nəticə etibarilə bütün bunlar Avropanın enerji təhlükəsizliyində Azərbaycanın payının və yerinin artmasını şərtləndirir. Eləcə də ölkənin regional geosiyasi və geoiqtisadi mövqeyinin daha da möhkəmlənməsinə imkan yaradır. Əli Rızayev, Könül Məmmədova, İqtisadiyyat Xəbərləri. Azərbaycan fındığının Avropa bazarlarına çıxışı daha da asanlaşır. Belə ki, Avropa İttifaqı ölkələrinə məhsul idxalı zamanı qoyulan tələblər sadələşib, daha dəqiq desək. Təşkilatın müvafiq qurumu ölkəmizdən ixrac edilən hər yük partiyasını laborator müayinəyə cəlb etməyəcək. Bəs bu qərar sözü gedən sektora necə təsir göstərəcək? Ətraflı Sədaqət Süleymanın reportajında. Hazırda qeyri-neft ixrac səbətində fındıq ilk onluqda yer alır. Bu ilin 10 ayında 76 milyon dollar dəyərində ixrac reallaşıb. 2020-ci ildə isə Azərbaycandan 116 milyon 335 min dollar dəyərində 18.892 ton fındıq ixrac edilib. Əsas ixrac bazarı isə dəyişməzdir. Rusiya, İtaliya, Almaniya. Əsasən, xammal formasında meşə fındığının ixracını biz daha çox müşahidə edirik. Son istehlak məqsədi ilə adətən Rusiya Federasiyasına, aralıq məhsul məqsədi ilə isə İtaliya, deməli Avropa Birliği ölkəsi İtaliyaya göndərilir. Emal prosesinə məruz qalmış fındığın ixrac səbətindəki payı aşağıdır.
Dünya fındıq ticaretinin 80% Avropanın payına düşür. Son iller görülen tedbirler neticesinde ise Azerbaycan fındığının Avropa bazarına ihracı daha da asanlaşıb. Avropa İttifaqı fındıq məhsullarının ithalı ile bağlı tətbiq etdiyi bir sıra qaydaları sadeleştirip. Səbəb isə son dövrlər ölkəmizdən ihrac olan məhsullarda aflatoksin aşkarlanma hallarının və uyğunsuzluqların kəskin şəkildə azalmasıdır. 2017-18-ci illərə baxsaq, hər il üzrə ayrı-ayrılıqda 18, yəni ümumilikdə 36 notifikasiya Azərbaycana daxil olub. Məhz fındıq məhsullarında aflatoksinin aşkarlanması halları ilə bağlı həmin məhsullar, həmin partiyalar ölkəmizə geri qaytarılıb. 2020-ci ildə belə notifikasiyaların sayı 1-ə endi, 2021-ci ildə isə cəmi 2 notifikasiya daxil olub. Bundan sonra Avropa İttifaqının müvafiq qurumu ölkəmizdən ixrac edilən hər yük partiyasını laborator müayinəyə cəlb etməyəcək. Yalnız 20% məhsulda yoxlama həyata keçirəcək. Bununla da fındıq Avropa İttifaqı ölkələrinə zəmanət əsasında ixrac olunacaq. Onu da deyək ki, hazırda ölkədə fındıqçılıqla məşğul olan 60 mindən çox ailə təsərrüfatı mövcuddur. Müşahidələr göstərir ki, Azərbaycan məhsulunun xarici bazarlara çıxışında bir sıra problemlər var. Belə ki, Gürcüstan və Türkiyə ixracatçılarından fərqli olaraq bizim məhsulun satış qiyməti bahadır. Həmçinin Gürcüstan fındığına Avropa ixracında gömrük vergisi tətbiq edilmir. İxracatçılar deyir ki, bu amillər məhz rəqabətdə uduzmağa təsir göstərir. Çətinliklər bunlarla yekunlaşmır. Əsas bizim bu sahədə yaşadığımız problem logistika sahəsində olub. Vaxtında bizə nəqliyyat vasitələri təqdim olunmur ki, biz məhsulumuzu, ambarımızda hazır olan məhsulu biz alıcıya çatdıra bilək. Lakin unutmaq olmaz ki, ittifaq ölkələrinin ən mühüm tələblərindən biri də keyfiyyətdir. Mütəxəssislər deyir ki, aidiyyatı qurumun zəmanəti əsasında ixracın reallaşması sahibkarların işini bir qədər asanlaşdıracaq. Keyfiyyətli və təhlükəsiz məhsul brendinin formalaşmasına imkan yaradacaq. Qeyri-neft sektorunda əhəmiyyətli bir məhsul olan fındıqda dövlətin nəzarətinin artırılması, bu şəkildə həm fındıq fermerlərinin maarifləndirilməsi, işlərinin düzgün təşkili üçün istiqamətlərin verilməsi, bu sahədə həm qeyd etdiyimiz bir sıra fındıqla əlaqədar o göbələş xəstəliklərinin aradan qalxmasına gətirib çıxaracaq, həm tərkibinə görə Qafqazda əsas belə deyək, məhsulun imizinin də müsbət formalaşması gətirib çıxaracaq. Onu da deyək ki, Aqrar Subsidiya Şurası bu ildən salınacaq fındıq bağlarının hər hektarına görə fermerlərə 4400 manat bir dəfəlik əkin subsidiyası ödəyəcək. Son günlərdə Türkiyə Respublikasında pulun dəyərdən düşməsi müəyyən narazılıq və həyəcanlara səbəb olub. Məsələ dünyanın aparıcı media qurumlarının da diqqət mərkəzindədir. Bəs lirənin ucuzlaşmasından sonra ifrat bəndinin prognozlar verənlərin səhvləri nədədir? Ətraflı əməkdaşımız Vüqar Ələsgərovun süjetində. Türkiyə Mərkəzi Bankının uçot dərəcəsini 1% bəndi azaldaraq 15%-dən 14%-ə endirməsi milli valyutanın kəskin ucuzlaşması ilə yadda qaldı. 1 dolların 15 Türk lirəsindən daha baha satılması bazarlarda dalğalanmaya səbəb oldu. Əhali valyuta dəyişmə məntəqələrinə axın etdi. Əslində bu normal prosesdir. İstənilən ölkədə valyutanın kursu kəskin dəyişərkən belə tendensiya yaşanır. Bəs hazırki vəziyyət Türkiyə iqtisadiyyatının zəif olmasına dəlalət edirmi? Və yaxud ölkə iqtisadiyyatına məsul şəxsləri səbatsızlıqda ittiham etmək nə dərəcədə əsaslıdır? Əvvəla onu qeyd edək ki, pandemiyaya rəğmən bütün ölkələrdə dekabr ayında dollara tələbat artır. Səbəb sadədir. Xarici səfərlərin artması, ithal əməliyyatlarının tezləşməsi. Bu artımın məntiqi nəticəsi olaraq yaşıl valyutanın bahalaşması təbii qarşılanmalıdır. Lakin yeni ilin ilk iş günlərindən hər şey sabitləşməyə doğru gedir və dalğalanma səngiyir. Türkiyə prezidenti də son açıqlamasında prosesin uzun sürməyəcəyinə eyham vurdu. Və biz Türk liramızı yedirməyəcəyiz. Və şu andakı bazı sıkıntılar var. Bu sıkıntıları da evvelallah ən qısa zamanda aşacağız. Türkiyə Prezidenti 2022-ci ildə minimum əmək haqqının ən aşağı rəqəminin 4250 lirə olacağını da açıqlayıb ki, bu da ötən illə müqayisədə 50%-lik artım deməkdir. Çünki qardaş ölkədə 2021-ci ildə minimum əmək haqqı 2825 Türk lirəsi idi. Bu isə o deməkdir ki, hökumət vəziyyətdən çıxış yolları axtarmağa davam edir. Ümumiyyətlə, vəziyyətə dair proqnoz vermədən öncə Türkiyənin turizm və sənaye potensialına diqqət edək. Yeni il günlərində dünyanın əsas turizm
turizm destinasiyalarından biri İstanbuldur. Əlverişli coğrafi mövqe və səyahətin asanlığına görə bu şəhər ilin sonunda Avropalılarla dolub daşır. Təkcə bir faktı deyək ki, pandemiyaya baxmayaraq İstanbul aeroportu hərəkət intensivliyinə görə Avropanın bütün hava limanlarını qabaqlayıb. Türkiyənin ikinci şəhərinə gələn Avropalılar adətən tekstil və məişət avadanlıqlarını kütləvi şəkildə öz ölkələrinə daşıyırlar. Bu da nəticə etibarilə ölkəyə xarici valyuta axınını sürətləndirir. Nəzərə alaq ki, ölkədə ciddi turizm axını olan Ankara, İzmir, Antalya, Trabzon kimi böyük şəhərlər də var. Nəticədə Türkiyə müəssisələri yeni ilə daha güclü və böyük vəsaitlə başlayır. Əldə edilən valyuta təkrar dövrəyə qayıtdığı üçün yanvar ayında əksinə lirəyə tələbat artır. Bu da nəticə etibarilə dollar və avronun ucuzlaşmasına gətirib çıxarır. Bu faktı nəzərə alaraq deyə bilərik ki, lirənin düşdüyü böhranlı vəziyyət müvəqqətidir və yaxın həftələrdə əks prosesin şahidi olacağıq. Vüqar Ələsgərov, Könül Məmmədova, İqtisadiyyat Xəbərləri. Bugünə və bu həftəyə bu qədər, sağ olun.